Salam dəyərli şagirdlər və abituriyentlər. Demin test topusuna qaldığımız yerdən davam edirik. Bundan önceki dərsimizdə zərfin mənaca növləri, quruluş növünə aid olan testlərin izahına baxdıq. Bugün isə cümlədə rolu və morfoloji xüsusiyyətlərinə aid testlərin izahına baxacağıq. Və bununla da zərf bölməsi yekunlaşmış olur və əsas nitkilərin hamısını biz tam olaraq yekunlaşmış oluruq. Başlayacağıq cümlədə nitkilərinə. Zərf bölməsi bir qədər digər əsas nitq hissələrindən fərqli olaraq bir qədər çətin və qarışdırılan bir nitq hissəsidir. Biz onu demişdik bundan öncəki videomuzda. Çünki belə bir hər nitq hissəsindən özünə məxsus şeylər var burada. Yəni burada həm sifətdən görə bilirik, həm isimdən fərqləndirilməsi gərəkən sözlər olur, həm saydan, hətta köməkçi nitq hissəsi qoşmadan belə fərqləndirilən xüsusiyyətlər var. Yəni fərqləndirilməsi lazım olan sözlər var ki, onlar iki nitq hissəsi kimi işlənir. Siz cümlə daxilində onun zərf və yaxud da digər nitq hissəsi olduğunu seçməlisiniz. Buna görə bir qədər diqqətli olmaq lazımdır zərfin testlərini həll edərkən. Bir də yaxşı-yaxşı oxumaq lazımdır. Biz birinci bölmə izahına baxdıq. Onu izləmədən bu videonu izləmək tövsiyə olunmur. Çünki biz orada necə fərqləndirilməsi lazım olduqları lazımdır. Onu demişik. Yəni demək olar ki, bütün nitqləri necə fərqləndirmək lazımdır. İsimdən necə fərqləndirsən, sifətdən, saydan, feildən, feil var orada, feili bağlamada necə fərqləndirmək lazımdır. Köməkçi nitqləri olan əvvəl sonra qoşma necə fərqləndirəcəyik. Onların hamısına toxunmuşuq. İndi burada da az-az toxunmağa çalışacağıq. Belə. İndi isə keçid edək videomuza. Keçmədən öncə kanalımıza abunə olmağı və videolarımızı dostlarınızla paylaşmağı unutmayın. Nə qədər çox abunə gələrsə, nə qədər kanala siz dəstək fəal olarsınızsa, biz də videoları tez-tez yerləşdirməyə çalışarıq. Başlayaq. Zərfin cümlədə rolu, morfoloji xüsusiyyətlər. Bir. Deməli, nə deyir? Cümlənin birində zərf işlənməmişdir. Baxaq. Qələmimizi seçək. Başlayaq. Zərf işlənməmişdir. Baxaq, qara buludlar göy üzündə çaxnaşır. Baxın, göy üzündə birləşməsini sən götürüb yer zərfi kimi düşünə bilməzsən. Ümumiyyətlə, yer zərfini necə, yer məzmunlu sözlərlə necə fərqləndiririk? Onu demişdik də, yer zərfində dəqiq bir yer anlayışı yoxdur. Aşağı, yuxarı, ora, bura, irəli, geri, arxa, sağ, sol, dal, qabaq. Yan, bunlar hamısı yer zərfləridir və gördüyünüz kimi onlar dəqiq bir məkan anlayışı yoxdur. Yəni, hər insana görə dəyişən bir şeydir. Məsələn, özünüzü götürün, deməni götürün. Sizin ön, arxa, aşağı, yuxarı, sağ, sol sizə görə fərqlidir, mənə görə fərqlidir. Yəni, dəqiq konkret bir məkan anlayışı yoxdur. Bu tipli sözlər ora bura, bunlar hamısı yer zərfləridir. Amma sən burada göy üzündə sintaksik təhlil edərək bu cümləni birləşməyə sintaksisin sualını verərək zərf olduğunu düşünmür. Yəni zərfliyin sualını siz verirsiniz. Siz yer zərfliyinin sualını verirsiniz. Məsələn, harada yer göy üzündə. Yani, onu götürüb birbaşa zərf kimi düşünə bilməzsiniz. Şirin həyəcanla onun üzünə baxdı. Həyəcanla baxdı. Demək, ha, işlənməmişdir, deyir. Əla. İşlənməmişdir, deyir. Biz işlənilmiş tərəf baxacağıq. Baxırdıq daha doğrusu. Deməli, şirin həyəcanla, burada həyəcanla var idi, elə mi? Burada nədir? Təzəcə dil açmışdı. Çəpəki süzdü, elə mi? Sonra yoluna davam etdi. Elə cavabımız A variantı olur. Çünki işlənməmişdir. Bunu izah elədik, niyə görə zərf deyil. Belə, sonra dandan çıxışlı qalı şəkilsiz sözü qoşulmadığı üçün, müstəqil olduğu üçün, müstəqil suala cavab verdiyi üçün nə zaman suala cavab verir? Buna görə sən onu zərf kimi qəbul edirsən. Səpəki, təzəcə, bunlar da yəqin ki, məlum məsələdir. Cümlələrin birində zərf işlənmişdir, deyir. Bax, buna diqqətli olmaq lazım. Mən özüm işlənəni axtarırdım. Belə, zərf işlənmişdir, deyir. Bu səs cəbhədə olanların hamısını hərəkətə gətirdi. Burada zərf görmürük biz. Külək gücləndikcə toz havaya istəyirəm. Burada nəsə problem oldu. İnternetlə bağlı. Deməli, ikinci test edək.
Cümlələrin birində zərf işlənmişdir deyir. Bu səs cəbhədə olanların hamısını hərəkətə gətirdi. Deməli, burada hər hansı bir zərf görmürük. Külək güzləndikcə toz havaya qalxırdı. Havanın da sən qəti yer zərfi düşünmürük. Biz kəndə baxın, kənddir, şəhərdir, sahildir. Hara sualına cavab verən isimləri zərfdən, yer zərfinə qarışıq salmayın. Yola düşəndə yağış yağırdı. Balaca qız hamı ilə mehribancasına, baxın, nə tərzdə salamlaşdı. Mehribancasına tərzərkən zərfi camiz devarəndir. Quşlar sanki baharı salamlayırdılar. Burada da yoxdur. Deməli, biri zərf deyildir. Bəlkədən qəfildən ucadan bir də bilmədən. Baxın, bilmək feildir. Madan mədəndə nədir? Feili bağlama şəkilçisidir. Deməli, bilmədən sözü nədir? Feili bağlama. Cümlənin başında, sözün başlanğıc formasında feil olmadan tuta bilirsiniz. Hisslənmək, məsələn, şəkilçisi, görmək, oxumaq, baxmaq. Görürsünüz, başlanğıc formaya baxanda hamısı feil olduğunu görürsünüz. Yəni demək bu nədir? A feili bağlama şəkilçisidir, madam feili bağlama şəkilçisidir, armaz bu feili bağlama şəkilçisidir. Azdan çoxdan isə görürsən ki, burada feil anlayışı yoxdur. Yəni bu zərf, mürəkkəb zərf. Hansı cümlədə zərf işlənmişdir deyir. Deməli, xəstənin halı birdən-birə dəyişdi. Birdən-birə. Sən bunu götürürsən mi? Necə dəyişdi? Nə tərzdə dəyişdi? Birdən-birə dəyişdi. Yəni bu oldu. Tərzi hərəkət zərfi. Mürəkkəb zərfdir. Cavabımız olur A variantı 5-də. Bakı bağlarının gözəlliyində söz yoxdur. Uşaqlar bağda istirahət edilir. Bağlarına yəni zərf kimi düşünmüyün. Konsertdə qabaq cərgədəki hansı cərgə? Baxın, qabaq sözünü siz burada qarışıq sala bilərsiniz, amma ismi izah etdiyi üçün yəni şeyə feilə aid olmadığı üçün, feili izah etmədiyi üçün, burada sifət izah edib, izah etmədiyi üçün sən buna zərf deyə bilməzsən. Qabaq cərgədəki yerlər. Hansı yerlər? Qabaq cərgədəki. Yəni bu qabaq sözü burada sifətdir. Qonşumuzun kiçik oğlu, burada da isim zahiri sifətdir belə. Heç birisində yoxdur. Cavab olur A variantı. Cümlədən biri zərf işlənməmişdir deyir. Kamal dərhal ayağa qalxdı. Mələk təəccüblə qaşlarını çatdı. Uşaq biraz irəli gəldi. Dostlar yanaşı dayanmışdılar. Çəməndən əlvan çiçəkləri. Baxın, çiçək ismə aid olduğu üçün əlvan burada olur sifət. Yəni bu zərf olmalı. Cavabımız yevandır. Altına xərçəngliklərimiz nə idi? Zərfdir. Burada biraz da var hatta. Düz sözü zərf kimi işlənməyibdir. Oğlum sözü düz oxu. Necə oxu? Nə tərzdə oxu? Baxın, feilə aiddir. Bəli. Deməli bu zərfdir. Feil izah edir, hərəkət izah edir. Sən düz danışmadın. Feilə aiddir, feil izah edir, zərfdir. Düz yol gedən necə yol? Baxın, ismə aid oldu. Onu izah eləsə bu nə olur? Sifət. Cavabımız olur cavab. Ancaq natiq düz deyir. Bu da feilə aiddir. Diqqətli ol, düz yaz. Bu da həmçinin. Bunlar hamısı zərfdir. Cavab olur. C variantı. Hansı cümlədə düz sözü zərf kimi işlənməyib? Stulda həmişə düz oturarlar. Feilə aid olduğu üçün zərfdir. Mətni yalnız Elçin düz oxuyur. Bu da hərəkəti izah edir. Necəliyini, nə tərzdə olduğunu. Sən həmişə düz danışırsan. Bu da həmçinin. Bugün hamı cavabları düz yazmışdı. Düz sözə bu da ismi aid olduğu üçün Y variantı. Düz sözü burada sifətdir. Yəni ismi aid olub hərəkəti yox, ismi izah edir. Hansı cümlədə zərf yoxdur? Mən səni gördükcə gözlərim gülər. Baxındıqca nədir? Feili bağlama şəkilidir. Gördükcə də görmək feildir. Açıq aşağı görsən də ona görə bax, burada o cavabımız A variantı. Müəllim təəccüblə uşağa baxdı. Təəccüblə baxdı. Körpə güclə divardan tuta tuta güclə yeri tuta tutmaq feili bağlamadı. Bu şey deyil, zərf deyil ama güclə var burada. Xəlvətcə su doldurub şar bür kimi saxladı, vermədi xəbər. Əsmər xala astadan danışırdı. Zərflərin üzərinə altına xətt çəkdi. Daha doğrusu bunun feili bağlamadı. Hansı cümlədə zərf yoxdur deyir. İrəlidə tamaşaçılar yeni zalda oturmuşdular. Zal yeni. Baxın, ismi izah elədiyi üçün yeni sən zərf demirsən. Bu cavabımız B variantı olur. Akşam yağış yağmış. Nə zaman? Akşam. Gələnlər ingiliscə. Tıx heyli düşündü. Hərəkətə aid oldu.
onun miqdarını bildirir. Kəmiyyət zərfi ingiliscə zaca zərf cəhdi burada axşam nə zaman sonra daxil edir üçün zərfdir. İrəlidə həmçinin zərf olmuş olur. On birinci testə baxaq. Hansı cümlədə zərf yoxdur deyir. Qoca ehtiyatla ətrafa diqqət yetirdi. Ehtiyatla. Qoca çətinliklə danışırdı. Təəccüblə mənə baxırdı. Ağacla nə ilə yeriydi? Baxın, artıq lalə burada zərf cədvəlinin leksik şəkli yoxdur. Qoşmadır əslində. İlə qoşmasıdır. Bitişik yazılıb. Deməli, nə ilə yeriydi? Sual verdiyi üçün ətrafı açıq-aşkar gördük ki, o zərf deyil, güclə necə dayanmışdı. Cümlənin dilində zərf işlənməmişdir, deyir. Sözü deməmişdən qabaq, deməmişdən bu feili bağlamadı. Qabaq da artıq damdan çıxışlı qalıq sözə qoşulduğu üçün zərf olmur. Köməkçinin çıxışı qoşmadı. Amma yaxşı-yaxşı fikirləş. Necə fikirləş? Yaxşı-yaxşı bu nədir? Zərfdir. Ona görə A getdi. Axşam televizorda yaxşı veriliş olacaq. Nə zaman? Axşam. Deməli, burada da zərf var. Elçin şəhərdə yaşayır. Şəhərdən sən zərf kimi götürə bilməzsən. Təbii ki, o isimdir. Az danış. Bu da azdır. Hərdən bir. Burada da zərfdir. Cavabımız burada da olur. C variantı. İndi baxaq 13. testimizə. Əvvəl sözü hansı cümlədə zərfdir? Müstəqil işləndikdə, yəni çıxışlı qalıq sözü işlənmədikdə, əvvəl sonra qabaq bunlar, o zaman zərf olur. Səndən əvvəl qoşmadı. Müharibədən əvvəl qoşmadı. Her şeyden əvvəl qoşmadı. Dərsini əvvəl oxu. Nə zaman? Sonra nə zaman istirahatınızın sonra. Cavabımız olur. D variantı. Yola çıxmazdan əvvəl bu da qoşma. Hansı sözlər həmzə, həm də sifət kimi işlənə bilir? Məsələn, iti bıçaq oldu sifət, iti danışır oldu zərf olar. Qəflətən, qəflətən, qəflətən zərfdir. Qəflətən onu hərəkət ismin necəliyini bildirən cümlədə necə işlətmə var? Olmur. Olmur. Cəld, cəld adam, cəld oxuyur. Məsələn, oldu. Bir, üç. Açıq qapı, açıq danışır. Məsələn, o da oldu. Zərf. Yəni, bir, üç, dörd. Cavabı bir, üç, dörd. İki olmadığı üçün ikini sildi. Qaldı belə. Açıq-aşkar cavabını görmür. Cəsarətlə sən onu isimle işlenebilmeyeceksen birden de hemşire. Cümlenin birinde eyni sözün tekrarından yaranmış zərf işlenmemiş de değil. Deməli, küçələrdə yığılan qarlar üzerinde qarlar asta-asta gəlişirdi. Bu nədir? Zərfdir. Asta-asta. İsmail dayəsi Səkinənin danışdığı nağılları tez-tez ya da çağırdı. Tez-tez, zərfdir. Misra misra oturmuşdu. O sazda oxunan el mahnılarının sözlərini misra misra yaddaşına hopdurmuşdu. Necə misra misra bu da zərfdir. Necə hopdurub? Nənəsinin danışdığı şirin şirin nağıllar. Baxın nağıllar necə nağıllar şirin şirin. Şirin şirin sözü ismi necəliyini bildirir. İsmi aiddir. Ona görə bunu zərf deyə bilmirsən. Aslında sifətdir. Ya piyada qoymuş ya da at koşulmuş bunu rahat rahat keçirdiler. Hərəkətə aid olub onu izah edir. Bir testə baxalım. 16, 17 düşüyor burada. Eyni şey istəyir. Hamın zərf işlənmişdir olsun deyir. Xəfif xəfif əsən külək. Nə tərzdə əsən? Xəfif xəfif əsən. Bizdən nə istəyir? Cümlənin birində eyni isim. Baxın, nə gözəl oxuduq. İsmin deyir. Xəfif necə sifətdir? Amma zərf deyir, mi? Xəfif sözü ayrılıqda isimdir. Yəni, bu ikisi bir yerdə işləndi və cümlə daxildi, bu oldu zərf. Amma xəfif oldu, təklikdə isim olmadığı üçün bunu saymıraq. Xəfif necə? Zərfdir, amma isim deyil. Yəni, ismin təkrarından yaranmıyor. Xəfif təklikdə nədir? İsim deyil, nə sifətdir? Tez təklikdə nədir? Sifət. İsmin təkrarından yaranmış. Heç baxma. Yavaş təklikdə nədir? Sifət. Şirin sifətdir. Addım isimdir. Addım addım ilerlemeye başladı. Necə, nə tərzdə ilerlemeye başladı? Addım addım. Bəli.
Birləşən də zərf olur. Yəni mürəkkəb zərf olur. Amma təklikdə baxanda bu sözə tək bir söz, addım sözü nədir? Təklikdə simdir. Ona görə ismin eyni ismin təkrarından zərf yaranmış olur. Cavabımız olur E variantı. Hansı nümunədə zərf işlənmişdir deyir. Uşaq ora bura boylanırdı. Cavab O variantı. Ora bura. Uşaq yıxıla yıxıla bölgeye yıxılmaq feildir. Feili bağlamada yıxıla yıxıla. Otaqdan otağa keçmək məni yorur. Otaq yəqin ki isim götürəcəksiniz. Şirin şirin nəğmələr ismi aid olduğu üçün şirin şirin sifətdir. Mən bunları görə görə susa bilməzdim. Görə görə görmək feildir. Ona görə feili bağlama olmuş olur. 17 beləcə getdi. 18'e baxacağıq. Hansı cümlədə zərf işlənməmişdir deyir. Maşın sürətlə gelirdi. Sözü zarafatla deyənlər. Uşaq oyuncaqla oynayır. Ne ilə? Oyuncaqla artıq necə oynayır? Demir ki, yani Lale qoşmadı burada. Canınız cevabı. Həyəcanla, diqqətlə necə? Sonra cevap verir. Zərfin feili bağlamaya aid olduğu nümunə hansıdır deyir. Aşağı boylanan feili sifətə aiddir. Torpağı sevdikcə feili bağlamaya aid ama torpaq zərf deyil. Yuxarı qalxdıqca, dıqca feili bağlama şəkilçisidir və qalxdıqca feili bağlamadır. Yuxarı da zərf. Zərf feili bağlamaya aiddir. Cavab olan E variantı. Cəsarətlə danışan feili sifətə aiddir. Məktəbdən gələrkən məktəb də zərf deyil. Ama feili bağlamaya aid olan isimdir. 19'da da cavabımız olur bizim E variantı. Zərfin feili bağlamaya aid olduğu nümunə hansıdır deyir. Ağlaya ağlaya feili bağlamadı. Feili bağlamaya feili bağlamaya aid olur. Tək tək oxuyan feili sifətə aiddir. İçəri girər girməz. Cavab D variantı girər girməz feili bağlamadı. İçəri də zərf. Qəsdən gecikmək, titrəmək, məstər. Bunlar da məstərə aiddir. Zərf işlənmişdir. Ah, mən gündən günə bu gözəlləşən işıqlı dünyadan necə əl çəkim? Gündən günə nədir? Zərfdir. Elə mi? Cavabımız olur, elə A. Anam şəhərdə qalmaq istəmir. Şəhərdə isimdir. Kəndə getmək tələsirdi kənddə həmçinin. Qoca nəfəsini dərmək üçün dayandı və bizə baxdı. Baxdı işte. Anasını görməkdən ötürü kəndə gəlmişdi. Mən o evdə yaşamağa alışmışam. Qarışıq salınacaq sözdə bir dənə kənd deyib. Burada başqa heç nə yoxdur. Zərf işlənməmişdir deyir. Qəfil görünən qayıq hamının sevincinə səbəb oldu. Nədir qəfil? O astaca qapını açıb içəri daxil oldu. İçəri nədir? İstirahətimizi kənddə keçirməyə qərara aldıq. Cavab cavab. Bu kənddə nə istəyirsiniz siz? Kənd isimdir. Bir dəfə bildik də bunu. Biz birlikdə işin öhdəsindən gələ bilərik. Gecdir, hər kəs öz cəzasına çatacaq. Gecdir. Hamısı oldu. Zərf. 22-də cavabımız olur C. 23. Ara bir ne olacak zərf tabii ki. Ne zaman necə hatırlayalım. Gilə gilə həmçinin olur zərf. Yağış yağdı gilə gilə. Necə yağdı? Nə tərzdə yağdı? Cildə yani feli bağlı olamaz. Çünki fərq etməz bunun yoxdur. Kəlmə kəlmə sözümüzün zərf. Olmuyor mu? Zərf bölməsində. Daha az da zərf olacaq. Bəli, siz çox ağlamışsınız. Ama imtihanda, karşımıza çıxanda hər hansı bölmənin içərisində çıxmır. Buna görə zərfin içərisində deyib, zərf cavabını seçib getməyin. Diqqətli olmaq lazımdır ki, testi anlaya bilək. Diğer yerlerde karşımıza çıkanda çetini çekmeyelim. Danışaq kəlmə kəlmə. Necə danışaq? Kəlmə kəlmə. Zülfünü gündə dara. Gündə yəni hər gün mənası olandır. Demiş ki, zərf. Amma kölgə gün mənası olandır. Zərf olmuru. Burada da gördüyünüz kimi kölgə gün mənasına deyil de. Düz sözü zərf kimi işlənmişdir deyir. Düz yol. Sifət. Düz mağaraların məskənidir. Dağlarla əhatə edilmiş bu düz isimdir. Muğamızın, Mildüzün. Maşın evimizin düz qabağında, tam qabağında bu ədaddır. Kəklik xanım şamları güzgünün qarşısında düzdür. Fiildir.
Düz danışa feilə aid olduğu üçün zərfdir. Bu düz sözü 5 nitq səsi olur. 5, 5. Baxın, isim olur, mil düzü, muğan düzü. Eləmiş. Düz danış. Nədir? Zərf. Bunun əsli niyə yoxdur? Zərf. Düz söz, sifət. Stəkanları düz, feil. Düz yük maşın, məsələn, düz qabağında saxlamışdı, ədəb. Düz vaxtında gəldin, ədəb. 5 dənə nitq səsi olur. 4-ü əsas, biri köməkçi olmaqla. Ona görə diqqətli olmaq lazımdır. Defslə yazılmış zərf işlənmişdir. Maşının tini dönə dönə. Dönərək. Araq qoy, dönərək siqnal verdi. Nə oldu? Beli bax ona. Bir nəfər evə tərəf qaçaraq geldiği için kaça kaça kaçmak zaten başlangıç sonrası fail var. Tatil günlerinde döne döne babama baş çekti. Döne döne baş çekti ne demek? Fırlana fırlana çekmedim ki başını. Defelerle manasında işlendiği için bu olur zer. Cevabımız C var. Uşaklar sevindiklerini atılıp düşürdüler. Atılıp düşme faildir. Səliqə Səhman ne? Səliqə Səhman bu da isim ümumiyyətlə. Hayat bacı da isim. Yavaş yavaş kapıya yakınlaştı. Ne tarzda yakınlaştı? Nece yakınlaştı? Zərfdir. Səhv müəyyənliyidir. Cümlənin təyindir. Qeyd cümlənin təyin deyil. Yakınlaştı. Ne tarzda? Yavaş yavaş. Zərflikdir. Enzimtəkilər yaranmışdı. Düzdür. Həzərkət zərfidir. Necə sual cavab verir? Düzdür. Quruşsuz mürəkkəb zərfi düzdür. Aid olsun yanaşma bağlamı düzdür. Yavaş yavaş yaxınlaşdı. Cavabımız olur A variantı. 29. Zərf hansı sual cavab verir? Zərf normalda hansı sual cavab verməz ama bəzən verilmiş. Küllər sürətlə keçib gedirdi. Necə keçib gedir? Sürətlə. Yuxarı dairələrlə. Baxın, yuxarı normalda sifət. Zərf. Elə deyil. Burada ismi aid olsun. Bəzən belə şeylər də olur. Hansı dairələrdə? Artıq burada B variantı. Ay müəllim, bu hansı sifətdir? Yuxarı sifət var. Bəzi sözlər var ki, onun zərf olmasında heç bir şübhə yoxdur da. Yəni o tipli sözlər adətən belə şeylər olur. Yoxsa həm sifət, həm zərf olan söz hansı zamanda cavab verirsə onu zərf götürməyəcəksən ki, təbii ki. Yəni yuxarı sözü açıq-aşkar bildirir ki, məkan anlayışı bildirir və zərfdir da, yəni bunun tərəfi, bu tərəfi də yoxdur. Əvvəllər o belə qayğılı görünməzdi. Təyyarə getdikcə yuxarı qalxırdı. Tez tez danışan oğlan. Necə? Hara? Yəni bu da bir dənə hansı sual cavabı B var. Yəqin ki anlaşıldı. Hansı cümlədə zərf feili sifətə aiddir? Az danışmaq feili bağlamına aiddir. Çox istəyən feili sifətə aiddir. Əla oxuyaraq feili bağlamına aiddir. Əla edir. Ama niye? Əla oxuyaraq. Necə? Nə tərzdir? Aha. Feili bağlamına aiddir. O iclasda çox danışdı. Təsdiqlənən feili aiddir. Qapı qəfildən açılanda feili bağlamına aiddir. Qəfildən açılanda hamı dönüb baxdı. Qapı qəfildən açılanda hamı dönüb baxdı. Nə istəyir bizdən? Feil sifətə aid olsun. Feil bağlamada mən 32 yaşadım. Cavabımız olur B variantı 31. Elə bildim feil bağlaması deyil. Ama bu da oldu axı. Lalə zərfcadı çəkici deyildir. Məharətlə çıxdı. Dəyanətlə vuruşurdular. Mənim ilə kimlə? Mənimlə. Qoşma. Səbirlə, rəğbətlə. Yaxşı söz hansını seçdik? Yaxşı yazmaq. Feil aid olduğu üçün zərf. Yaxşı insan, yaxşı uşaq, yaxşı müəllim olsaydı sifət olardı. Dan zərfçilərdə şəkilsi kimi işlənmişdir. Aydan arı, sudan duru, heçdən nədən usandı. Bir neçə gündən sonra dandan çıxışlıqdır. Tahir Lətifənin əksinə olaraq ucadan nə tərzdə danışırdı? Ucadan danışırdı. Cavabımız olur C variantı. Üçün hansı cümlədə iki zərf işlənmişdir? Başladıq. Nərgiz bilirdi ki, indi bu barədə danışmaq keçdi.
Həmid sakitcə dayanıb, söhbətin necə qurtardığını gözləyirdi. Nahid indicə qaça-qaça Fikrəti çatdı. Qaça-qaça qaçmaq fəili bağlamadı. Qoyunlar birdən-birə geri döndü, birdən-birə geri, mələşə-mələşə, mələşmək də fəili bağlamadı. Təpənin üzü yuxarı, hara üzü yuxarı. Bu da üçdən oldu. Neden? Ona görə getdi. Atalar deyib ki, özcə atına minən tez düşər. Kim atalar deyib özcə atına minən tez düşər, tez bıdanmadan. Məsələn, nə oldu? Çağ çıxmadı. Demək, atalar deyib ki, özcə atına minən tez düşər. Bu da bir dənədir. Birdən-birə geri, üz yuxarı. Üç dənədir. İndicə bir dənədir. Sakitçe bir dənədir. Nərcis bir iki indi bu aradan çok geçti. Ay geçti de bak burada. İki dənədir. Cevap attı. Cümlənin axıra qədər oxumaq lazım. Mənim kimi tənbəlliyi eləmir. Gecdir, zəhv də gec. Xəbər vəzifəsində işləndi. Aydın onu çəpəki gülə-gülə fiil bağlamadı. İki dənə istəyir burada. Əkbər cil axşam gəldilər və gün çıxanda getdilər axşam. Sonra müəllim siyahıdakıları tələsmədən yeni bağlamadı. Arvad bir dənə budur. Yani burada bir dənədir. Burada da bir dənədir. İbrahim heç bir səndə ötəri baxmazdı. Hamısını bir-bir diqqətlə ötəri. Üç dənə. Çox çəkmədi ki, çox yanaşı oturduğu oğlanla söhbətin yanaşı. Cavab E variantı iki dənə zərb işlənmiş oldu. Zərb işlənməyib. Kəndə çatmağa azca qalmış maşınımızın yanacağı qurtardı. Az qalmış. Cavabı da əlbəttə. Sonra. Hər kəsin dediyinə kör-körana inanmaq cahillikdir. Hər kəsin dediyinə kör-körana inanmaq nədir? Kör-körana. Onun belə danışdığı ətrafdakılara, onun belə danışığı ətrafdakılarda şübhə doğururdu. Belə bir zərf deyil, əvəzlikdir. Ona görə necə sual cavab verir? Ona zərf demeyin. Cavabı da çək götürməməklik eləməyin. Çünki belə burada qarşıya görsən ki, belə də bu nədir? Əvəzlik. Şimal tərəfdən qəfildən güclü külək nədir bu? Niyə getirdi ekrandan? Şimal tərəfdən qəflətən güclü külək başladı. Güclü külək. Mən niyə bunu bağladım? Qəflətən var. Bura var. Tamam, cavab. Zərf işlənməmişdir. Elə çalışmaqla, elə zərf deyil, əvəzlikdə müsbət bir nəticə əldə edə bilməzsən, cavab olur. Avayantı sənə burada yoxlayır ki, səndən yoxlayır ki. Görüm sən eləni beləni zərf götürəcəksən, yoxsa əvəzlik götürəcəksən. Yəni necə sualını cavab verdiyi üçün, tərz bildirdiyi üçün onu dərhal zərf götürəcəksən mi, yoxsa götürməyəcəksən? Bunu yoxluyor. Zərfi əvəz eləyib, bəli düzdür, zərfi əvəz eləyib, amma zərf deyil ha, əvəz eləyib. Hansı cümlədə zərf təyin vəzifəsindədir? Belə doğrumuş. Bizi məktəbin yuxarı sinif, hansı sinif? Baxın yuxarı, bayaqçı məsələdir, yuxarını tutublar. Yani her yerde hansı sonra cevap verirler. Dolu təyin. 69 cevap A variantı. Dırmı. Xeyr. Her təyin vəzifəsidir. Tek tələsməmək lazım. Tələsməmək lazım. Sintaktik istəyir. Hele deyil. Mənim tövbe baxmaq lazım. Baxın. Məktəbin Xarizmin şagirdləri. Hamısı bir yerdədir. Məktəbin şagirdləri. Üçüncü də tənzil birləşməsi. Hamısı bir yerdə gedəcək. Sən yuxarını ortada götürüb
hansı sualına cavab verib mənim kimi bilə bilməyəcəksən. Ya eləməməlisən əslində. Mən elədim niyə? Çünki mən həmişə kimi təmrəllik elədim. Cümləni tam oxumadım. Tələsdik. Ona görə belə oldu. Hamı yaxşı ayıldı. Bu gün yuxarı siniflərdə sınaq imtahanı. Baxın, hansı siniflərdə yuxarı siniflərdə? Sən bunu artıq hansı suala cavab verib təyin verə bilərsən. Cavab olur B variantı. Burada diqqət etmək lazımdır. Bizi qarşıladılar. Kim? Məktəbin yuxarı sinif şagirdləri. Hamısı birinci müftədadır bu. Rahatlıqla sən bura müftədadır deyəcəksən. Məktəbin yuxarı sinif şagirdləri nə etdilər? Qarşıladılar. Kimi? Bizi. Sü. Burada ümumiyyətlə cümlə təyin yox. Tamamlıq var, müftədə var, xəbər var. Bu qədər rahat. Cümlə təyin söz birləşməsi olduğu üçün. Bunun da içərisində daxil olan sözlər hamısı bir yerdə nə olur? Birləşmənin bir yeri getirir. Hamısı birlikdə bir cümlə olur da bu. Sintaks bölməsində işləyəcəyik. Əslində birləşmələr, ismi birləşmələr, feli birləşmələr onların izahı yerləşdirilib kanalda. İkincisinden bir neçə mövzular var kanalımızda. Bunu tapa bilərsiniz. Yuxarı bunu dedik. Cavabımız oldu B variantı. Bugün meşəyə çatanda güclü yağış yağmağa başladı. Güclü yağış, güclü artıq sifətdir burada. Yayda, Xınalığa ne zaman yayda? Xınalığa sıldırımlı yolları mənə şu an hatırlattı. Belə. Hansı cümlədə zərb təyin vəzifəsindədir? Arif, diqqətlə testləri nəzərdən keçir. Düzgün cavabları qeyd edib. Hansı cavablar düzgün? Amma bu ismi aid olduğu üçün sən bunu düzgün də zərf olub olmadığı, yəni cümlədəki yerinə asılıdır. Həm zərf olur, həm sifət. Ona görə bu getdi. Çayın yuxarı sahillərində əkin yerləri çox idi, nə yox idi. Baxın, hansı sahillərində deyib, bu da tələsməmək lazımdır. Çayın yuxarı sahillərində. Hamısı bir yerdə zərflik gəlir. Əkin yerləri nə? Əkin yerləri yox idi. Xəbər. Harada? Çayın yuxarı sahillərində. Bu da oldu. Zərflik. Çünki çayın sahilləri. Baxın, çayının sahilləri. Nədir? Üçüncü təyin söz birləşməsidir. Sən bunu yuxarını burada hansı sahillərdə deyib şöyle bir məsəl. Yuxarı sahillərdə olsaydı, hə, məsələn sahillərdə hansı sahillərdə diye cevap sual verə bilərdin. Sitaksis sualını verir de. Yəni sən cümlə üzvü baxımından deyirsən. Cahandar ağanı aşağı kəndlərdə harda kəndlərdə hansı aşağı olur da aşağı, rahatlıkla aşağılıb belə bilirsən. Çünki birləşmə diye bir şey yox. Cavabımız cevap. Turistler Xınalığın qədim eşyalarına heyrətlə baxırlar. Heyrətlə nə tərzdə zərflikdir? Mən yayda nə zaman zərflikdir? Xınalığa da baş çəkdim. Belə. Yəqin ki, tam anlaşılmış oldu. Zərf mübtəda vəzifəsindədir. Hara, ora, ora. Belə. Baxın. Ora, bura sözlərin zərf və yaxud da mübtəda olduğunu, daha doğrusu zərflik və yaxud da mübtəda olduğunu qarışdırmamaq üçün sual fərqi var. Məsələn, mübtəda sözün mübtədanı haraya sual yoxdur. Amma zərfin var, elə mi? Sən burada haraya sualını verməklə əgər hansına verə bilirsənsə olur zərflik. Hansına verə bilmirsənsə olur mübtəda. Belə rahatlıqla tapa bilirsin. Ayağın haraya, başın oraya. Baxın, görsün, rahatlıqla yana ilə atabildin mi? Bəli, haraya oldu. Oraya çox baxma. Oldu. Oraya çatanda bizə xəbər verir. Oldu. Oraya gedən yol dağlardan keçirdi. Oldu. Oraya minalardan yenicə təmizlənmiş ərazidir. Aa, olmadı ki. Bunda nədir bu? Mütləbə. Cavabı oraya var. Uşaqlar buraya çox yerdən səhv alır. Uşaqlar buraya çox yerdən səhv alır. Olmur ki. Olmur. Deməli bu nədir? Mütləbə. Buraya gələndə onlarla rastlaşdım. Buraya gəlməkdə məqsədin nədir? Bütün günü oraya buraya qaçır, heç dincəlmir. Buradakılar, oradakı artıq burada bunu sifət elədi, heç başqa şey düşünməkdədir. Hansı cümlədə iki zərf işlənmişdir? Gecə qıraq çoruğunun hənlərini duyan kimi dərhal qulaqlarını şəklədi. Gecə ne zaman? Dərhal nəhayət günorta kaldırıcı kran yükü ağır ağır
Çəkib ağır-ağır yuxarı qaldırdı. Üç dənə. Kənd-bəkənd gəzə-gəzə xeyli bağlamadı. 12 gündən sonra qoşqu oldu. Gəlib şəhərə çatdı. Yox, keçmiş. Əsgərlər marş oxuya-oxuya xeyli bağlama. İrəli doğru da qoşmadı burada. İrəliyə doğru. Yönlü halın sözünü işlədi. Birdən səhər tövbünün ayağa qalxıb təlaşla birdən nə baş verir? Birdən önüne savaşla bir oldu üstüne. Böyle. Dur. Bana da sual tam düşüyor. Venn diagramı sesini farklandırmış sözler. Deməli, böyle baxaq. Nənə nəvələrini başına yığıb asta-asta nağıl danışırdı. Ne diyeyim? Der. Bu nəzirdir. Bu yavaş yavaş testi izah edelim. Mouse'dan söz yazmağı öğrendim şey. Asta asta Rüstem kişi atı aradı koşa koşa. Bakın koşa koşa oturdular yok. Yani züt züt mənasında değil. Koşmak yani ikisini birbirine koşul. Fiili bağlamadı bu açık açık yani. Fiili bağlama. Bu yazında kifayet edir. Yani ben bir tane böyle kalite çekebilirim sizin için. Fiili bağlama. Deməli, bu zıdır, bu da fır. Birləşdirsək. Baxaq, tərz mənasını bilir, hər ikisində tərz mənası var. Elə deyil. Ha, Murat. Yəni, həm feili bağlamada tərz mənası var, həm də zərfdə var. Ümumiyyətlə, cümləni bu boş ver. Zərf və feili bağlamanın bir-birinə oxşar və fərqli cəhətlərinə baxaq. Tərz anlayışı hər ikisində var. İkinci hissəsinin xüsusiyyətini daşıması feili bağlamaya aid bir özellik. Zərfə aid deyil. Tərkib əmələ gətirməsi də fiili bağlamaya aid bir özəllikdir. Zərflik vəzifəsindədir. Yəqin ki, hər ikisi zərflik vəzifəsindədir. Asta-asta nə tərzdə? Necə nə tərzdə? Bəli, bu da hər ikisinə aiddir. Zərfdir, bu da xalaqətən burada qoyulur. 1Y, 2AD, 3CB var. Cavab D var. 44. Belə. Zərf haqqında yanlış fikir müəyyən. Zərf cümlədə hərəkətə aid olmaya bilər. Bəli, niyə olmasın ki? Baxın, yuxarı siniflərdə ismi aid oldu. Sonra, kəmiyyət zərfləri hərəkətin kəmiyyətinin dərəcəsini bilir. Bəli. Bəzi sözlər cümlədə yerinə asılı olaraq həm zərf, aha, həm də isim. Bəli. Sifət, say, əvəzlik. Əvəzlik neydi? Belə bir söz yoxdur ki, o əvəzlik kimi olsun. Əvəzlik özüdür. Əvəzlik heç kəsə heç nə vermir. Çox sağ olsun. Əvəzliyi heç birinin nitqəsində fərqli qarışıq salmamalısın. Sualından dəyişik salarsın, o başqa problem. Amma cümlədə işləmə yerinə asılı olaraq həm əvəzlik, həm də başqa bir nitqəsi olan yoxdur. Yəni bir dənə söz var idi, onda da demeyeyim. Vurgusuna görə birinci ecəd varsa isim olardı ki, sonra şey o getdi da. O hele bir şey yoxdur. Yəni belə. Ona görə cavabı C var. Mürəkkəb zərflik bitişikdir. Mürəkkəb zərflər bitişik, aha, axşamüstü. Defislər, testdir. Ayrı, bugün. Sonra hər gün, hər an, bu zaman, bu saat, bir az, bir qədər, bir dəfə. Bunlar hansılardır? Mürəkkəb zərflərdir ki, ayrı yazılıdır. Zərf adətən feildən əvvəl işlənir. Bəli, adətən feildən əvvəl işlənir. Çünki feili izah edir adətən. Adətən deyirsə düz deyir. Amma adətdən kənar da işlər görə də bu. Quruluş da sadə zərfdir. Hərəkətin kəymətini bilir. Cümlədə yerin asılı olaraq digər nüksəs kimi işlənə bilir. Bax, yayda bu arada quraqlıq olur. Kəymət istəyir də biz daha getdik. Kəndimiz səhəri axşamlar kimi əsrarəngiz olur. Mesela xeyli adam bu ismi aid olduğu üçün xeyli burada zərf deyil. Natıqa məntiqi hamıdan sonra gəlib çıxdı. Bir dənə kəmiyyətlə tutuşu əli eləyəcək. Baxın, çox danışmışlar. Sadə zərfdir. Bəli, kəmiyyət bildirir. Bəli, yerinə asılı olaraq isim sayda ola bilər mi? Ola bilər. Yəni, digər nitqəs kimi də işlənə bilir. Say kimi olur. Cavabımız olur. E variantı. Rahatlıqla tapdıq. Zərflər hansı Zərflər haqqında hansı fikir zərfdir?
Zərflər həm təsriflənən və təsriflənmə fellərə aid olur. Bəli, həm təsriflənən yaxşı oxuyurdu, yaxşı oxuyan. Görürsünüz? Həm feili sifətə aid elədik, həm də təsriflənən feili aid elədik. Kəmiyyət zərflərinə qədər neçə sual yoxdur uşaqlar. Diqqətli olaq cavab verməlidir. Təhsil aldı işlərinin geri zərfləri cümlənin zərfliyi ola bilmir. Təhsil aldı nədir? Buranlı. Hər anın sualı tamamlıqda var. Amma zərflikdə yoxdur. Buna görə nitq hissəsi baxımından təhsili halda olan geri zərfləri sintaktik baxımından tamamlıq olurlar. Zərflik olmuyor. Bu da düzdür. Casına zərfçilerde şəkildir. Bəli, düzdür. Qəhrəmancası, igidcəsinə. Səhər akşam sözləri həmisi ilə zərf olur. Düzdür. Nə zaman sonra cavab verəsin? Zərf. Nə sonra cavab verəsin? İsim olur. Zərf haqqında hansı fikir doğrudur? Əsasən feillərlə, bəzən də digər nitqlərə aid ola bilər. Bəli, əsasən feillərə aid olur. Bəzən də məsələn yuxarı sinif və yaxud dedik, digər nitqlərə aid olur. Cümlə üzvü kimi təyin ola bilmir. Yuxarı sinif. Və yaxud dedik, yuxarı sinif. Dedik, mən anı üstündə yıxət çəkdim. Doğru fikir sizdə belə deyil. Əsasən feillərə, bəzən digər nitqlərə aid olur, düzdür. Bu yanlış deyil, çünki məsələn doğru yuxarı sinif. Dilimizdə ayrı yazılan mürəkkəb zərflər işlənmir. Niyə yox ki? Bu gün, bu an, hər gün, hər saat və yaxud dedik bu zaman isimləşə bilmir. Niyə bilmir ki? Yuxarılar. Yuxarılar bu məsələdən agahdırlar, məsələn. Və yaxud da biganə yanaşırlar bu məsələyə. Yuxarılar. İsimləşdi. Düzəltmə zərfləri ancaq zərfin özündən əmələ gəlir. Düzəltmə zərfləri ancaq zərfin igidcəsinə. İgid sifətdir. Qəhrəmancasına, qəhrəman. Şey olmadı ki, zərf olmadı ki. Və yaxud da məsələn, nə deyək, dahiyanə, dahi sifətdir. Olur, bilə mi? Yəni, digər nitqlərdən düzəlir. Lalə. Demək ki, əsasən sifətdən düzəlir. Yəni, belə bir şey yoxdur. Cavab olur, A variantı. Hansı cümlədə iki zərf işlənmişdir? Rövşən təlaşla atasının üzünə baxdı. Qorxa-qorxa, qorxmaq fe'li bağlamadı. Nəsə soruşmaq istədi. Yoxdur. Yoxdur, bu yəni Nurlan indi. Başa düşdü ki, bu barədə danışmaq tezdir. Bu da iki. Cavab B. Artıq tikintidə baş işləri tamamilə qurtarmışdı. Daş işləri tamamilə qurtarmışdı. Gün batar batmaz feli bağlamadı. İlkin tək tənha getdi. Yəni budur. Qaça qaça feli bağlamadı. Birdən-birə yerə yıxıldı. Bu da bir dənədir. Bir. Bu iki. Cavab B. İki zərf işlənmişdir. Aygül zümzümə edə feli bağlamadı. Budaqları yığışdırır. Tez-tez mətbəxə baş çəkir. Bir dənə. Nihat elə danışır ki, elə feili bağlamadır, əvəzlikdir. Qarışdırmayaq. Sanki tamamilə bu işdən xəbərsizdir. Demə. Uşaqlar hərdən bir yaxınlıqdakı, lakin bunu artıq sifət elədi. Meşəyə gedər. Meşə əvəzlik. Əvəzlik nədir? Şimdi. Bu da bir dənə. Birdən əsmər, birdən cəld ayağa qalxıb tələm-tələsik otaqdan çıxdı. Tamam. Bu da getdi. Uzaqdan ara bir maşın səsi eşidilir. Ara bir uzaqdan cavabımız olur 50-də E variantı. Hansı cümlədə iki zərf işlənmişdir? Artıq indi Ceyhun Rusça yaxşı danışırdı. İndi Rusça yaxşı. 3 dənə oldu. Yaxşını unutmayaq burada. Süsən nənə illərdən bəri saxladığı mücrünü məmnuniyyətlə nəvəsinə cehiz verdi. Bir dənə. Başqa yoxdur. Mücrünü məmnuniyyətlə nəvəsinə cehiz verdi. Yağış anbaan güclənir. Anban adamlar qaça qaça daldalanmağa yer axtarır.
Şiddətli külək ara bir pəncərəni zərflə şaqqıldadan cavab Selam gedəndən sonra hoşmadı. Abbas oturub xeyli işlədi yəni. Xeyli. Belə cavab nə olur? De var. Ara bir zərflə. Necə? İki zərf işləmişdir. Fəhlələr elə çalışırlar ki, planı bilir ki, yerinə yetirsinlər. Demə. İt birdən hürdüyü üçün anladım. Birdən uşaq qorxdu və ağlaya-ağlaya anasına tərəf qaçdı. Ağlaya-ağlaya fəhlə bağladı. Demə. İçəri girəndə hamının nəzərini qapı ilə üzbəüz asılmış şəkil cəlb edib. Cavab cavab. İki dənə. Üzbəüz. Necə? İçəri girdi. Bayaq. Sakitçə dayanan uşaqlar. Sakitçə. Danışa-danışa feili bağlama. İçəri. Girdi. Bu da üç dənə. Axşamüstü sürülər böyüşdən gətirilir. Bu da bir dənə. Daha bu olur. Əli ki də C variantı. Bütün variantlara bildir baxırıq. Təsriflənməyən feili izah edən zərf hansı cümlədədir? Təsriflənməyən feilə. Astaca girdiyi üçün. Baxın, girdiyi nədir? Dıq plus mənsubiyyət. Feili sifət. Astaca zərf. Təsriflənməyən feilə aid olduğu üçün cavabımız 53-də olur. A variantı. Aslan yavaş-yavaş irəli gedir. Yavaş-yavaş irəli baxın. Təsriflənməyən feilə aid. Geri baxdı da təsriflənən fiil aldı. Yayda diş göynədirdi. Yayda maral kəndinə gələndə dostlarım yəni uçma görüşə. Hansı cümlədə zərfləmişdir? Belə. Hansı cümlədə zərfləmişdir? Yəni burada başa düşdünüz də yəqin ki, burada bir şey yoxdur. Feili zərf. Ümumiyyətlə, burada zərf nədir? Yayda. Eləm. Sağlanan qarı yayda diş göynədər. Nə zaman yayda? Buraya feilini izah etdim. Yayda burada da həmçinin. Yayda qonaq olardı. Təəssüflənəndir. Lap şey desə burada təəssüflənəndir. Deyil. Kəndə gələndə. Andan feili bağlama görüb. Bunu yəni kəndəni sən isim deyəsən də yəqin ki zərf deməyəcəksən. Qoy uzansın gecə. Geciksin səhər. Nə gecə nə səhər. Burada yox. Az ye. Var zərf. Nə? Az danış var. Cavab B var. Zərf olsun dedi bizdə. Gülə gülə feili bağlamadı. Onunla dərsdən sonra damdan çıxışlı xalan sözü qoşulduğu üçün qoşmadı. Onun çox maraqlı həyat hekayəsi var. Maraqlı ismi aid olduğu üçün də zərfdir. Zərf nədir? Sifətdir. Çox da həmçinin. Said, sifətə aid. İsim feilə aid deyil. Çox bu da ədəddir yəni. Hansı cümlədə zərf işlənmişdir? Səhər küləyi üzümüzü oxşayır, bizi məstidir. Çoxdan aza doğru düzgün düzüm. İsti olduğundan yata bilmədilər. Çox alışıb, çox yanmayın. Çox. Zərf. Quruluşca sadə zərfdir. Hərəkətin icra edildiği zamanı bildirir. Cümlədəki yerin asılı olarak bir genel kısa kimi işlemi bildirir. Demek zaman sadə zərf olsun, zaman nasıl olmalı? Ne deyil? Kəndə qayıdandan sonra ne zaman deyib bunu götürməyəsiz de yəni ki. Kənd isimdir, sonra da qoşmaq. Hamı ilə mehriban rəftar edir. Yeni işçini çox tərəfli çox kəmiyyətli bilir. Bu il məhsulunuz bol olur. Axşam ne zaman? Aha. Sadədir, bəli. Ne zaman icra edildiğini, hərəkətin icra edildiği zamanı bitirib, bəli. Yerin asılı olarak bir genç ses kim olur? Axşam ne sona cevap verirsə olur. Şey. İsim. Cevabımız olur B variantı. Aynı uzunlu bir gece idi. Heç. Geçti yaz açık testlere. Yay vaxtı zərf işlənmişdir Diran. Yay vaxtı onlar bu səfalı kəndə, səfalı sifətdə İsmail olduğu üçün başqa yoxdur. O sevinecek.
Var. 1-2. Tarixi doğru dürüst. Necə doğru dürüst? Nə tərzdə yazmaq? Böyük dura-dura. Durmaq feili bağlamaq. Hər tərəf başdan başa. Bu da oldu. Zərf. Gül çiçəklə nə ilə? Gül çiçəklə bəzəmişdir. 2-3-5. Hansı cümlədə zərf işlənmişdir? Şairənə danışır Oqtay. 1-1. Bağda isimdir, hava sərindir heç. Zeynep hislənərək feili bağlamadı, ayağa qalxdı. Konsertdə orta cərgədəki hansı orta cərgə? Orta cərgədəki yerlər, bu da sifətdir. Biz qəsdən, tamam, beşdən bir də. Biz qəsdən, bu da onu bir beşdən. Bildirmişdi işarəni, bu da qəsdən. İşin sonunu gözlədik. Biz qəsdən dinlənmədik. İşin sonunu gözlədik. Hansı cümlədə zərf işlənmişdir deyir. Gecə düşdü ulduzlar sayrışdı. Nə gecə? Zərf deyil. İpək tellərini səhər küləyi oynadırdı. Nə səhər küləyi? Sabaha mənzilə çatmalıyıq. Nə zaman? Sabaha nə zamana? 3. Sabaha. Axşam gelinə. Nə axşam gelinə? Xankos, bu da isim. Səhərlər kəndə olmaz. Nə zaman səhərlər? Kənddə olmağın özünə var. Bu da zərf. Cavab oldu 3 və 5. Ənvər yeməyini tez-tez yeyir. Sanki bu saat buranı tərk etmək istəyib. 3 dənə zərf var. Zərflərdən hamısı zərflik vəzifəsindədir. Zərflərin hamısı zərflik vəzifəsindədir. Buranı tamamlaqdır. Zərf fikir istədiyi üçün biri bir. Dedi ya, haranın sualı tamamlaqda var. Zərflikdə yoxdur. Arzılı olaraq təzəkkə, zaman, yer zərflərdir. Tez-tez təzəkkə, bu saat zaman, buranı yer zərflərdir. Düzdür. Zərflərdən ikisi quruluş üçün mürəkkəb. Tez-tez, bu saat mürəkkəb. Buranı da saadetlerinden birini saadet düzdür. Yer zərfi təhsil yalan şəkildə yapıldı düzdür. Zərflərdən ikisi feilə biri ismi aiddir. Tez-tez feilə aiddir. Buranı tərk etmək istəyirdi. Bu saat tərk etmək istəyirdi. Buranı tərk etmək istəyirdi. Burada ikisi ismi aiddir. Yox da feilə aiddir. 1 və 5. 3-də cavab 1-5. Çatı qutaraq. Mən az testimiz qalıb. 61. Doğru fikirləri müəyyən et deyir. Cümlədə feillə bağlı olur və həmişə feilin yanında işlənir. Həmişə feilin yanında işlənir. Bu yanlış fikirdir. Məsdər feil sifət feil bağlamına aid ola bilər. Düzdür. Zərf sözünün lazımsız şəkildə vurğu qəbul. Düzdür. Qəhrəmancasına, bax, qəhrəmancasına, igidcəsinə. Özündən əvvəlki hecəyə atır. Baxın, qəhrəman mana düşür, igid iyə düşür. Cəsinə düşmür. Güclə, mərdliklə hamısını özünə qabaq atır. Bunlar ikisi uyğu qəbul etmirlər. Cümlə özü kimi yalnız zərfiyyə olur, xeyr. Bayaq sifət təyin eləmişdi, hətta xəbər eləmişdi, gedidir, tezdir. Axşam, səhər, günorta sözləri həm ismin, həm də zərfi kimi işlənə bilər. Bəli, nə zaman? Sualına cavab verdilər, zaman olur zərf. Nə sonra cavab verdikləri üçün, verdikləri zaman olur isim. 2, 3, 5, 61, 2, 3, 5. Zərflə bağlı doğru fikir deyir. Cümlədə feilin təsviri formalarının heç birinə aid olmur. Niyə? Yaxşı oxuyan. Məsələn, feilin təsviri formalarının heç birinə aid olaraq. Feilə bağlı olsa da feilin yanında işlənməyə də bilər. Düzdür. Feilə bağlı olsa da feilin yanında işlənməyə bilər. Zərf cümlə şəkilləri arasında alınma şəkilləri də var. Anə yani. Anə yani. Bizim alınma şəkilçilərdir. Ən də qəflətən, daxilən. Bu da alınma şəkilçilərdir. 3. Mürəkkəb zərflər yalnız vab işlənməkdə işlənir. Xeyr. Axşam üstü, göz ucu, üzü yuxarı, müxtəlif mənalı sözlərin birləşməsindən yarandıqda da bitişik yazdıraq. Təhsil vabını deyil axı. İti cəlb möhkəm sözlər həm zərf həm də sifət olur. İti bıçaq iti danışır. Cəld adam cəld oxuyur. Möhkəm uşaq möhkəm danışır. Bəli, oldu.
2, 3, 5. 62'den həmçinin cavabımız olur. 2, 3, 5. Nümunədə işarəmiz sözlər zərf edir. Bu söz üzə vurulan üz. Şimdi üzə üzə feili bağlamadır. Üz üzə nə tərzdə? Üz bə üz oturub nə tərzdə? Üzərək feili bağlama. 3, 4. İşarəmiz sözlər zərf edir. Yana yana külə dön, feili bağlama. Yanaraq feili bağlama. Yan bayan necə, nə tərzdə? Yan yana addımladıq. Necə yan yana? Yan otağa, hansı otağa? İsmi aid olduğu üçün sifət. Cavab 3, 4. Və son iki testimizə baxırıq. Hansı cümlədə zərf işlənməmişdir? Koroğlu xalqımızın tarixi qəhrəmanlıq eposudur. Halkımızın tarixi qəhrəmanlıq eposudur. Bir de. Yanına qaçaraq sevinecek. Göre göre qocalar, qocalar anam. Göre göre. Feli bağlamadı. Səhv yoxdur. Bu xəbər eşidər eşitməz. Şəhəm de üz tutdu. Eşidər eşitməz feli bağlamadı eşitmək. Həvəslə cavab verdi. Bu da dərd. 2, 3, 4. Zərf işlənməmişdir. 1, 2 nədir? 1, 3 4. Çoroğlu, Şifahi Xalq Yaradıcılığının ən dəyərli nümunələrindəndir. Nümunənin biridir. Dəyərli burada sifətdir. Və 1-1. Ata handan ana başını qaldırır. Yəni gecdən gecə deməkdir. Elə budur. Gecdən gecə. Tam burası A-ədən cəlib. Zərf işlənməmişdir deyir. Zərf var burada. Əhməd düşünə-düşünə otaqdan çıxdı. Bağçaya tərəf qaçdı. Düşünə-düşünə feli bağlamadı. Dərzi paltarı tikə-tikə. Tikmək feli bağlamadı. Niyə xətt çəkirəm ki mən? Əsgərlər birlikdə, məharətlə birlikdə. Bunlar hamısı da oldu mən. Zərf. Belə. Hansı cümlə zərf işləməmişdə deyildi. 1, 3, 4 də oldu cavabımız. Beləliklə biz zərfə aid olan testlərin hamısının izahına baxdıq. Ümid edirəm ki, zərf bölməsi artıq sizin üçün o qədər də özür istəyirəm. Artıq sizin üçün o qədər də çətin bir bölmə olmaqdan çıxmışdır. Yəni testlərin izahına tam baxmaq lazımdır uşaqlar. Baxın, yenə deyirəm, zərf bölməsinə xüsusilə başdan ayağa baxın. Hər iki izaha baxın. Birinci və ikinci. İki dənə bölmə var zaten zərfə aid. İkisinin də izahına tam baxın. Çünki mən şeylərə toxunduq. Yəni necə fərqləndirmək lazımdır, necə seçmək lazımdır, onlara toxunduq. Təbii ki, kitabı da oxuyun, yəni vəsaiti oxuyun. Fərqləri başa düşün. Rahatlıqla həll edəcəksiniz qarşına çıxan testləri inşallah. Belə uşaqlar, videomuzu beğəndinizsə nə etmək lazımdır? Kanala abunə olmaq lazımdır təbii ki. Çünki bizdə aktiv olaraq tez-tez gəlsin. Və videolarımız daha çox insana çatsın. Hər kəs faydalansın. Buna görə də yayınlarını paylaşmaq lazımdır. Belə. Sağ olun dostlar. Sağ olun. Növbəti dərslərimizdə görüşürüz.